Xocavənddə yol qəzası baş verib. Hadisə Füzuli-Şuşa yolunun Xocavənd rayonunun Böyük Dağlar kəndindən keçən hissəsində qeydə alınıb. Neftçala rayon sakini 1978-ci il təvəllüdlü Rahil Ağayevin idarə etdiyi DAF markalı beton vuran yük avtomobili idarə etmədən çıxaraq aşıb. Qəza nəticəsində sərnişin Biləsuvar rayon sakini 1976-cı il təvəllüdlü Elçin Nəzərov aldığı xəsarətlərdən hadisə yerində ölüb. Sürücü isə müxtəlif dərəcəli xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır.